Salam, hər vaxtınız xeyir olsun. Fizikadan deyim 20 sınaq, birinci blok. Sınaq 9-un izahına baxaq. Deməli, birinci sualda vakuumda dalğa uzunluğu 720 nanometr olan qırmızı işıq sındırma əmsalı n bərabər 3 olan mühitdən n bərabər 2 olan mühitə keçərkən dalğa uzunluğu necə dəyişər? Deməli, uşaqlar, vakuumda deməli, sındırma əmsalımız n bərabərdir. Lambda 0 bölünsün lambdadır. Yəni, sındırma əmsalı vakuumdakı dalğa uzunluğunun mühitdəki dalğa uzunluğuna olan nisbətinə bərabərdir. Və deməli, buradan lambda 1 bərabərdir. Lambda 0 bölünsün n-ə. Lambda 2 də bərabər olacaq. Lambda 0 bölünsün n1 burada. n2 də burada. İndi lambda 1'ə tapaq. Lambda 1 belə olacaq. Deməli, 720 bölünsün 3. 720 3'ə bölsəyə düşəcək 240. Lambda 0, 720'ni bölürük ikinciyə, yəni 2 olan mühitə. Bu da düşəcək, deməli, 360. Deyir, necə dəyişər? Necə dəyişədirsə, sondan başlanğıc çıxmaq lazımdır. Lambda 2 çıxılsın lambda 1-dən. 360 çıxılsın, 240, deməli. 360 çıxılsın 240. Olacaq 120 nanometr artar. Bir də Y variantı. Şəkildə təsvir olunmuş paralel şüalar şüşənin səthinə perpendikulyar düşür. Şüşənin səthinə eyni anda çatan şüalardan hansı şüşənin digər səthinə daha gec çatar? Deməli, şüşədə sındırma əmsalı, mühitdə sındırma əmsalı rənglərdə belədir. N bərabərdir. Rənglərdə fərqli olur və baxın belə olacaq. N bərabərdir. S bölü V-dir. V-nin də yerinə D bölünsün T yazırıq. T də qalxdı yuxarıya. Deməli, uşaqlar, qırmızıdan bənövşəyə doğru getdikcə sınma artır. Yəni, sındırma əmsalı artır. Sındırma əmsalı artdığına görə baxın zamanla düz mütənsib asılı. Daha gec çatması üçün sındırma əmsalı ən böyük olanı götürmək lazım ki, zaman da böyük olsun. Ona görə də olacaq bənövşəyi rəng B variantı. Üçüncü, hansı ifadələr doğrudur? İnterferensiya maksimumu alınmış nöqtəyə gələn monoxromatik dalğanın yollar fərqi lambda qədər artdıqda. Lambda qədər artırsa, interferensiya mənzərəsində dəyişiklik olmur. Yəni, tam ədədlər qədər olsa 1 lambda, 2 lambda və s. Belə olduqda interferensiya mənzərəsində dəyişiklik olmur. 1'i götürürük buradan. Deməli, bunlar getdi. Qaldı 1, 4 və 1, 3. İndi baxaq 1'ə, 3'ə və 4'ə. Spektrın interferensiya maksimumun tərtibi artar. Maksimum tərtib azar. Təbii ki, lambda qədər dəyişdikdə delta D bərabər lambdadırsa, tam ədəddirsə maksimum artar. 3, 1 və 3. C variantı. 4'də hansı ifadələr doğrudur? Monoxromatik işığın iki mühitin sərhədinə düşmə bucağı alfa və sınma bucağı qammadır. Alfa böyük qamma olarsa, yəni birinci mühit ikinci mühitdən bucağı böyükdürsə, onda sındırma əmsalı tamamilə əksinə N1 kiçik olmalıdır N2-dən. Sürətlə dalğa uzunluğu isə eynən bucaqdakı kimi düz mütənsib asılıdır. V1 böyük V2-dən, lambda 1 böyükdür lambda 2-dən. İndi baxaq, sındırma əmsalı üçün N1 böyük N2 xeyr, bizi də N2 böyük olmalıdır. Lambda 1 böyük lambda 2, V1 böyük V2. Tezliklər isə bərabər olmalıydı, bu da səhvdir. 2 və 3, D variantı. 5'də koherent dalğaların interferensiya mənzərəsində toplanan dalğaların fazları fərqi üçün Eyler-Venn diaqramına uyğun bəndlər müəyyən edin. 4pi cütdür, 5pi təkdir. Maksimumlar alınır burada, buradasa minimumlar. Minimum alınır. 1 gəldi bura, maksimum alınır 2 gəldi bura. Deməli, dalğa uzunluğu dəyişmir. Dalğa uzunluğu ortaya gedici şualar dəyişmir. Bu nöqtədə yekun rəqslərin amplitudu azalır. 5pi-də minimumlarda rəqslərin amplitudu artır. 4pi-də cütdə. Dalğa uzunluğu dəyişmir şualar nə deməkdir? Koherent dalğaların interferensiya mənzərəsi. Koherent dalğalarda dalğa uzunluqları və tezliklər eyni olmalıdır. Nü1 bərabər Nü2. Bu getdi, ona görə də ortaya fazlar fərqi də sabit qalmalıdır. Deməli, olacaq hansı variant? 2, 5, 1, 4, 3 A variantı. 6. Hansı ifadələr doğrudur? 300'lü şüşə prizmada işığın dispersiyası baş verdikdə. Deməli, uşaqlar, sizə yazım ki, tezliyi böyük olan işıq üçün mühitin sındırma əmsalı daha böyükdür. Bəli, qırmızıdan bənövşəyə doğru getdikcə tezlik sındırma əmsalı artırdı. Yuxarıya doğru getdikcə isə sürət və dalğa uzunluğu artırdı. Sındırma əmsalı daha böyükdür götürdük. İkinci səhvdir. Dalğa uzunluğu böyük olan işığın sındırma əmsalı böyükdür. Xeyr, dalğa uzunluğu ilə sındırma əmsalı tərsinə də 3 getdi. 4'ü götürdük, ona görə də 5 tezliyi böyük olan işığın sürəti daha böyükdür. Xeyr, tezliklə, baxın, sürət yuxarıda yazmışam, tezlik aşağıda, bu da səhvdir. Dalğa uzunluğu böyük olan işığın sürəti daha böyükdür. Bəli, dalğa uzunluğu sürət bir yerdəydi, düzdür. 1, 4, 6, Y variantı. 7'də monoxromatik işıq şüasının hava şüşə mühitlərində yolu təsvir olunub. Şüşanın şüşədə sürüşmə məsafəsi A aşağıdakı hansı halda artar? İşığın dalğa uzunluğu artarsa, dalğa uzunluğu artanda sınması azalır.
Sınması azaldığına görə perpendikulyardan uzaqlaşır və nisbətən baxın buradan keçəcək A azaldı. Ona görə bu olmaz. Şüşənin qalınlığı artarsa, şüşənin qalınlığını artırsaq, baxın tutaq ki buradan gəldi. Baxın şura gəldi, bura düşdü. Bəli, buradan olan məsafəmiz artmış olacaq. Şüşənin sındırma əmsalı daha böyük şəffaf mühitlə əvəz etdikdə, sındırma əmsalı daha böyükdürsə, şura sınaraq perpendikulyara daha çox yaxınlaşacaq. Nisbətən buradan keçsə, bəli, A məsafəsi yenə artmış olacaq. 2 və 3 C variantı. Deməli, verilmiş cisimlərindən hansıların sferik sökük güzgüdə alınmış xəyallarından hansı güzgüdə arxada alınır? Deməli, şurada verilmiş cisimlərindən hansıların sferik sökük güzgüdə alınmış xəyalların hansı güzgüdə arxada, yəni burada alınsın. Uşaqlar F-ə qədər, yəni baxın bu məsafədən F-ə qədər gəldikdə həqiqi tərsinə və öz tərəfində alınır. Yəni güzgünün sağ hissəsində alınır. F-in özündə xəyal alınmırdı. F-dən kiçik olduqda isə xəyal digər tərəfdə, güzgüdə digər tərəfdə alınır. Çünki burada qaydan uşaqların özləri yox, uzantıların kəsişməsindən xəyal alınırdı. Olacaq yalnız bir. Şəkildə kimi güzgü səthdən şaqil yuxarı atılmış cismin qalxma müddətinə xəyalına nəzərən sürətin zamandan asılı qrafika hansıdır? Deməli, tə qalxma bərabərdir V0 bölünsün J-dir. 10 bölünsün 10-dan, yəni 10 bölü 10 olacaq 1. Deməli, bu 1 saniyə qalxır. Amma bizdən görə nə istəyir? Xəyalına nəzərən sürəti. Əgər cisim yuxarıya doğru qalxırsa, xəyal da aşağı düşür. Bunların bir-birinə nəzərən sürətlərinə mod olacaq 20 metr böl saniyə. 20 metr böl saniyə, amma qalxma müddətimiz oldu 1 saniyə. Deməli, olacaq A variantı. Onda şəkildə sonsuzluqdan gələn paralel şoların gözdə xəyalının alınması təsvir olunub. Göz qüsuru və onun aradan qaldırılması üçün istifadə olunan eynəyin optik qüvvəsi üçün hansı ifadələr doğrudur? Deməli, kəsişən xəyallar əslində normal tor təbəqəsində almalıdır. Bu isə tor təbəqədən uzaqdan alınıb. Deməli, uzaqdan görmədi bu. Yaxından alsaydı burada yaxından görmə olacaqdı. Uzaqdan görmədi. Uzaqdan görmədi və uzaqdan görmə zamanı yaxını görmədiyinə görə ona toplayıcı linzalı eynək lazımdır. Toplayıcı linzanda optik qüvvəsi fokus məsafəsi müsbət olur, yəni 0-dan böyük. Uzaqdan görmə və D böyük 0 B variantı. Hansı ifadələr maksimumlar şərtidir? Yarımdalğa uzunluğunun, deməli, yollar fərqi yarımdalğa uzunluğunun cüt misillərinə və ya tam dalğa uzunluğuna bərabər idisə, bu olacaqdır maksimumlar şərti. Bunu götürdük. Daha sonra delta fi bərabər 2pk cütdürsə maksimumlar şərtidir, təkdirsə minimumlar şərtidir. Bunu da götürdük. Amma burada K-nın yerinə hansı ədədi qoysaq bizə verəcək yarımdalğa uzunluğunun tək misilləri və ya dalğa uzunluğunun kəsirli qiymətləri. Bu da olacaq minimumlar şərti 1 və 2 C variantı. Lıpada cismin xəyalının xətti ölçüsü 2 dəfə böyük alır. Cisimdən xəyala qədər məsafə, linzadan xəyala qədər məsafə nisbətini hesablayır. Uşaqlar, yaxşı məsələdir. Deməli, xətti böyütmə Q bərabər F bölünsün D-dir, bərabərdir 2. İndi bir şey var ki, lupada xəyal alınır mövhümü. Mövhümü alınırsa, deməli, cisimlə xəyal eyni tərəfdədir. Məsələn, cisim məsafəsi D buradırsa, xəyal məsafəsi də olacaq 2D. Baxın, buradan alır ki, F bərabərdir 2D-yə. Deməli, arasındakı məsafə olacaq 2D çıxılsın D. Və bunun xəyal məsafəsinə, yəni 2D-yə nisbətini istəyir sizdən 2D-yə. 2D-dən D çıxdınız, qaldı D. D-yə 2D-yə bölsə 0,5 D variantı. Çox yaxşı sualdır. 13. İnterferensiya verən monoxromatik şüaların fəzanın müəyyən nöqtəsinin yolları fərqi delta D bərabər 1,5 lambda olsa, bu nöqtədə fazlar fərqini müəyyən edin. Delta P-nin üstürü 2pi delta D bölünsün lambdadır. Delta D bölünsün lambda. Delta D-nin də yerinə 1,5 lambda yazaq. Ümumiyyətlə yazsaq, burada qalacaq 1,5. 2pi-ni də 1,5-ə vursaq olacaq 3pi. Bu da yaxşı sualdır. Dalğa uzunluqları lambda 1, lambda 2, 6 metr olan koherent dalğanın interferensiya mənzərəsində baxılan nöqtədə yollar fərqi 15 metrdir. Maksimumun tərtibini hesablayın. Deməli, delta D bərabər K lambdadan. Belə demişdik. Əgər yollar fərqi dalğa uzunluğunun tam misillərinə bərabərdirsə, K vurulsun 6. Burada tam misilləri deyil. Deməli, minimumlar şərtidir. Minimumlar şərti olduğuna görə, gəlin baxaq. Düsturumuz belə idi. Delta D bərabərdir 2K plus 1 vurulsun lambda bölünsün 2-yə. İndi yazaq. Delta D 15 bərabərdir 2K üstə gəl 1 lambda bölü 2 olacaq 3. 3-ün 15 getsin, qalsın 5. 5-dən 1-in çıxsaq 4. 4-ü 2-yə bölsək K alarıq. 2-yə bərabərdir 14-də B variantı.
Daha sonra uşaqlar, diffraksiya spektri alınmış diffraksiya qəfəsinin hər millimetrində ən az neçə cizgi olmalıdır ki, onun səthinə normal istiqamətdə uzunluğu 400 nanometr olan monoxromatik işığı düşdükdə 5-ci tərtib maksimum alına bilsin. Aha. Deməli uşaqlar, yollar fərqi D bərabər idi. Üzr istəyirəm, qəfəsin periodu D bərabər idi. K vurulsun lambdadır. D-nin də yerinə L bölünsün N yazırsınız. Bərabərdir K vurulsun lambdaya. Başlayaq yerini yazmağa. Yazıb ki, hər millimetri budur. Yəni qəfəsin eni L-lə şarlanır və millimetr yazdığına görə 10 üstü mənfi 3 metr yazırıq yerinə. N saydı, cizgilərin saydı və ya cızıqların saydı. Daha sonra K 5'ti. Lambdadakı 400 nanodur. 400 vurulsun. 10 üstü mənfi 9. Aha. Deməli, şöyle hesablamamızı aparaq. Eni bizdən soruşur. Birincisi 10 üstü mənfi 3, 10 üstü mənfi 9 gedəcək. Qalacaq mənfi 6. Mənfi 6-dan burada 2 0 gedir. Qalır mənfi 4. 5'i 4'e vursaq olacaq 20. N də bərabər oldu. 1 bölünsün 20 vur. 10 üstü mənfi 4. Həmin bu 10 üstü mənfi 4-dən bu da getsin olsun mənfi 3. 1000 qalxdı yuxarı. 1000-i də 2'yə bölsək olacaq 500 cizgi olmalıdır. Diffraksiya qəfəsində alınmış spektrin maksimal tərtibini düşən işığın dalğa zonu asılığı K maksimal bərabərdir D böl lambdadır. K maksimal lambdadan tərs mütənasib asılıdır. C variantı. 17. Koherent dalğalar üçün hansı ifadə doğru deyil? Dayanıqlı interferensiya mənzərəsi yarada bilər. Bəli, koherent dalğalar görüşəndə interferensiya mənzərəsi yarada bilir. Dalğa uzunluğu eyni olmalıdır, tezlikləri eyni olmalıdır, fazla fərqi sabit qalmalıdır. Toplam rəqslərin amplitüdü eyni olmalıdır. Eyni olmasa da olar. Optik qüvvəsi 5 dioptriya olan toplayıcı linzanın xətti böyütməsi 2'dir. Bu halda cisimdə onun xəyal arasındakı məsafəni hesablayın. Aha, optik qüvvəsi 5 dioptriya. Gamma bərabər 2'dir. Gamma da F böl D-dir. Deməli, buradan alırıq ki, F bərabərdir 2D-yə. Optik qüvvəsinin 5 dioptriya veribsə, deməli, fokus məsafəsi 1 böl 5, yəni 0,2. O da olacaq 20 santimetr. İndi bizdən də soruşur, cisimlə onun xəyal arasındakı məsafə D üstəgəl F. Cisimlə xəyal arasındakı məsafə D üstəgəl F-dir. İndi baxaq uşaqlar, düsturumuz belə idi. 1 böl F bərabərdir 1 böl D üstəgəlinsin 1 bölünsün F-ə. Düsturumuzdan yerinə qoysaq əgər uşaqlar və tərsinə çevirsək belə bir ifadə alacaq. F bərabərdir DF bölünsün F üstəgəl D. Baxın, sizdən bu F üstəgəl D məsafəsini soruşur. Aha, indi F 20 santimetrdir. 20 bərabərdir D vur F. Yəni D'nin də yerinə D, F'in də yerinə 2D yazsaq. 2D kvadrat bölünsün nəyə? F üstəgəl D, F üstəgəl D də bizə verəcək 3D-ni. D'lər getdi, 2-nin 20-də getdi, qaldı 10. Deməli, buradan alırıq ki, D bərabər 30 santimetrə. D 30-dursa, F olacaq uşaqlar. Deməli, D 30-dursa, F də olacaq 60. Aralarındakı məsafə 60 üstəgəl 30-dan olacaq 90 santimetr. 19. Səpəci linzada D bərabər F nöqtəsini yerləşdirilmiş cismin xəyalın hündürlüyü 30 santimetrdir. Cismin hündürlüyünü hesablayın. Səpəci linzada deməli. Səpəci linzada uşaqlar D bərabər F nöqtəsini yerləşdirilən cismin xəyalın hündürlüyü 30 santimetrdir. Düsturumuz belədir. Mənfi 1 böl F bərabərdir 1 böl D çıxılsın 1 böl F. Buradan F tapsaq, görək F-lə D arasındakı hansı əlaqə olacaq. Belə. 1 böl F bərabərdir 1 böl D üstəgəlinsin 1 bölünsün F-ə. Buradan da alarıq ki, F bərabərdir. F bərabərdir. Yeni qaydada DF, F üstəgəlinsin D-yə. D-nin yerində F yazsaq, F kvadrat bölünsün 2 F-ə. F-lər də getdi. Nə alırıq? F bərabərdir. F bölünsün 2. Deməli, cisim F-dədir, amma xəyalı isə F böl 2-dədir. Yəni, bundan 2 dəfə kiçik məsafədir. Ona görə də xəyalın hündürlüyü 30 santimetrsə, cismin hündürlüyü bundan 2 dəfə böyük olar. Və ya F bölünsün D bərabərdir H böl H-dan. Deməli, F-in yerinə F böl 2, D-nin yerinə F, H-ın yerinə 30, kiçik H tapırıq. Buradan F-lər getdi. Deməli, 2 də düşəcək aşağı. 2 də düşdü aşağı. H da bərabər olacaq 60 santimetrə 2 dəfə daha böyük B variantı. 20-də şəkildə işıq şüasının müxtəlif mühitlərdə yayılma istiqamətləri təsvir olunub. Mühitlərin sındırma əmsalları üçün doğru münasibəti göstərin. Bax uşaqlar, işıq şüası deməli birinci mühitimiz burada, 2 burada, 3 də burada.
Başlayaq. Deməli, ikinci mühitdən gələn işıq şüası, baxın, bu istiqamətdə getməli idi. Sınıb, biraz da perpendikulyara yaxınlaşıb. Deməli, sındırma əmsalı N1, N2-dən böyükdür. Daha sonra N1-dən gələn işıq şüası istiqaməti uşaqlar, baxın, belə olmalı idi. Bu biraz da sınmayıb daha doğrusu uşaqlar, daha çox meyl edib, sınması azalıb. N3 istiqaməti gəlib. Deməli, N3 də N1-dən kiçikdir. N3 N1-dən kiçikdir. Deməli, uşaqlar, N3 N1-dən kiçikdir, amma qaldı N3-dən N2 arasındakı münasibəti tapmaq. Baxaq. Deməli, uşaqlar, bucağımıza baxsaq, bir saniyə. Gəlin, bucaqlarımıza baxaq. Baxın, bu bucaqlar eynidir. Hər bir halda da eynidirlər. Buradakı bucağımız, baxın, bu hissədədir. Buradakı bucağımızsa bu hissədədir. Gördüyümüz kimi hansı bucaq daha böyükdür? Alfa 2, alfa 3-dən daha böyükdür, düzdürmü? Ona görə də sındırma əmsalı tərsi olacaq. N3 böyük olacaq N2-dən. Deməli, sıra belə olacaq. N1 böyükdür N3-dən, o da böyükdür N2-dən. N1 böyükdür N3-dən, A variantı. 21. D üstəgəlif, D vur ifadəsi hansı fizik kəmiyyət təyin olunur? Baxaq, uşaqlar. Bu deməli ifadə bizə nəyi verir? D üstəgəlif bölünsün DF optik qüvvəni verəcək. Vahidə də keçmək olar. Necə vahidə keçəcək? D üstəgəlif vahidi metrdir. D vur F-in vahidi metr kvadratıdır. 1/metr, o da qar dioptoriya optik qüvvə. 22. Üfüq istiqaməti 45 dərəcə bucaq altında yerləşdirilmiş güzgü təsvir edilmişdir. Cismin verilmiş istiqamətdə hərəkət zamanı o xəyalın hərəkət istiqamətini müəyyən edin. Baxın, bunu biraz uzantısını gətirək bu hissəyə. Uzantısını gətirdik və burada uşaqlar eyni bir bucaq almaq lazım. Baxın, bu çəkdik bura, düzdürmü? Eynən bunun kimi şua almaq lazım. Necə alacaq? Baxın, bura 45 dərəcədir. Bu isə 45 dərəcədir. Yenə buradan bir 45 dərəcə əmələ gələcək, 45 dərəcə. Və yenə də ki, baxın, bucaqlarımız bir-birini neynir? Tamamlayır. Deməli, şuanın istiqaməti, baxın, bu istiqamətdə olacaq. D variantı. 23. Cismin və onun xəyalının yeri və ölçüləri təsvir olmuşdur. Buna görə cisim H-dır, xəyalçı 3H-dadır. Həqiqi tərsinə və böyüdülmüş xəyaldır. Toplayıcı linzada alınmış həqiqi xəyaldır, düzdür. Çünki səbiti linzada yalnız möfhümü kiçildilmiş düzünə xəyal alınır. Bu möfhümü xəyal səhvdir. Səbiti linzada möfhümü xəyal, bu da səhvdir. Linza AB aralığındadır. Linza BC aralığındadır. Linza B nöqtəsindədir. Aha. Deməli, uşaq buradan bu hissəni kəsib keçibsə, deməli, bu linzanın mərkəzidir. Linzanın mərkəzinə düşən işıq şüası sınmadan keçməlidir. Deməli, linzada olacaq B nöqtəsində. 1 və 6. 24. Toplayıcı linzada D bərabər 1/5F-də qoyulmuş terciyin xəyalın hündürlüyü 50 cm-dir. Terciyin hündürlüyünü hesablayın. Ümumiyyətlə 1/5F-də qoyulmuşda xəyal uşaqlar alınır 3F-də və ya nazik linza düsturunda da yazıb bunu tapa bilərsiniz. Deməli, xəyal 2 dəfə böyüdülmüş olacaq. Xəyalın hündürlüyü 50 cm-dirsə, xəyal artıq 2 dəfə böyük olub 50 cm-dir. Cismin hündürlüyü də deməli, bundan 2 dəfə az 25 cm olmuş olar. 25 şəkildə verilənlərə görə linzanın fokus məsafəsini hesablayın. Deməli, bu yenə baxın, cisim burada, xəyal burada, tərsinə həqiqi birdəki böyüdülmüş xəyal alınıb. Deməli, bu toplayıcı linzada fokus məsafəsini istəyir. F bərabərdir. F vurulsun D, bölünsün, F üstə gəlsin D-dən. Bərabərdir. F vurdu. Baxın, cismin xətti ölçüsü H, xəyalda isə 2H-dır. Deməli, F xəyal cisimdən 2 dəfə böyüdür. F-in yerinə 2D yazmaq lazımdır. Yuxarıda olacaq 2D kvadrat, aşağıda da olacaq 3D. D-lər də getdi, qaldı 2D. Bərabərdir 2D. Əgər baxın, bura 120 cm-dirsə 2H, 120-dirsə 1H-da olacaq 60. D-nin də yerinə 60 yazaq. 2 vur 60, bölünsün üstdən 1, 20. 2-ni də 20-yə vursaq olacaq 40 cm. İnterferensiya mənzərəsində maksimum şərtinə uyğun ifadələr hansıdır maksimum şərtinə? 1 maksimum şərti delta D bərabər kalyamda, bu minimum şərtidir. Fazlar fərqi 2 pi k ilə müəyyən olunur, maksimumlar şərtidir. 1 və 3. Daha sonra linzadan cismə qədər məsafə. Linzadan cismə qədər olan məsafə budur, uşaqlar, 180 cm. Cavablardan 180 yoxdur. Linzadan
cisimə qədər olan məsafə 180. Üzr istəyirəm uşaqlar. Baxın bu 180 xəyalla cisim arasındakı məsafəymiş 180. İkisi bir yerdədir. Deməli uşaqlar, xəyalın xətti ölçüsü kiçildilmiş alınıb, həqiqi tərsinədir. Buradakı məsafə 1x-dir, buradakı məsafə isə 2x-dir. 1x üstə gəlsin 2x, 3x bərabər 180, x də bərabər olacaq 60-a. Deməli bura 120, burada 60 cm uyğundur. Linzadan cisimə qədər olan məsafə oldu 120D. Linzadan xəyala qədər olan məsafə 60B. Linzanın fokus məsafəsinin gəlin tapaq. Deməli F bərabərdir. Həqiqi xəyalda deyə olduğu kimi də bu düsturu yazıram. F üstə gəldi. Deməli 120 vurulsun 60 bölünsün. Bunların cəmi 180-ə sıfırlarımız getdi. 1, 3 olacaq 40 cm. A variantı. D, B, A. Daha sonra müşahidənin başlanğıc anda cismin və müstəvi güzgünün vəziyyətləri və sürətləri təsvir edilib. Neçə saniyədən sonra cisimlə güzgü arasındakı məsafə 50 metr olar. Deməli, cisimlə güzgü arasındakı məsafədir 50 metr olsun. Neçə saniyədən sonra? Buranı 0 götürək. Bura ilk halda 10-dur başlanğıc vəziyyət. Tənliyi gəlin yazaq. X1 bərabərdir. V cisim vurulsun T. X2 də bərabərdir. X2 də bərabərdir. 10 üstə gəlinsin. Baxın, burada əgər 0-dırsa bu məsafədə olacaq 10 demişdik. 10 üstə gəlinsin və güzgü vurulsun T. Bir aralarındakı məsafə 50 metr olar. X2-dən X1 çıxanda 50 olmaq lazımdır. 50 bərabərdir 10. Üstə gəlinsin 2T, çıxılsın 1T. Bu da bərabərdir. 50-dən də 10 çıxsa olacaq 40. 40 bərabərdir 1T-yə. T də bərabər olmuş olacaq 40 saniyə. 29 şəkildə simvolun xəyalının yeri və ölçüləri təsvir olunmuşdur. Buna görə verilmiş nöqtələrdən hansılar linzanın və onun fokus nöqtəsinin yerini təyin edir. Deməli, uşaqlar, xəyal cisim buradadır, xəyal da buradadır. Və bu gördüyünüz kimi düzünədirsə möfhümü və kiçildilmiş xəyaldır. Bu yalnız alınır səpəci linzada. Səpəci linzada. Möfhümü kiçildilmiş düzünə xəyal yalnız səpəci linzadadır. Və uşaqlar, cisimdən 2 dənə şüa gəldi. Biri paralel gəlib, səplib uzantısı fokusdan keçirdi. Biri isə deməli linzanın mərkəzinə gəlib sınmadan davam edirdi yolunu. Deməli linzanın özü 5 nöqtəsindədir. Linzamız oldu 5 nöqtəsində və səpəci linzadır. İndi bunun fokusun təyinində F-də nazik linza füsusundan istifadə edib 1 bölü F bərabərdir. 1 bölünsün D, çıxılsın 1 bölünsün F. Əslində uşaqlar, burada da mənfi olmalıdır. Amma biz bunun qiymətini hələ bilmədiyimizə görə mənfi ilə yazmırıq. Onsuz da cavabda mənfi alınacaq. Bərabərdir. Deməli 1 böl D. Gəlin belə yazaq. Əgər baxın, buradakı məsafə x-dırsa, cisim məsafəsi, belə deyək, xəyal məsafəsi x-dırsa, cisim məsafəsi də olacaq 2x. Deməli 1 bölünsün 2x, çıxılsın 1 bölünsün x. Orta məxrəcimiz elə 2x-dır. Yuxarıda deməli olacaq 1 çıx 2 mənfi 1. Buradan 1 bölü f aldıq ki, mənfi 1 bölünsün 2x. F-in də özünü almış olaraq mənfi 2x. Deməli, fokus məsafəsi də hansı hissədə yerləşib? 2x məsafəsində elə 2 nöqtəsində yerləşmiş olacaq. Toplayıcı linzadan D bərabər 1.5 məsafədə baş optik oxa perpendikular AB cismi yerləşdirilib. Xəyalları qurmaq üçün istifadə olunan əsas şüalardan ikisini tətbiq etməklə xəyalını qurun. Quraq. Deməli, uşaqlar, bir şüa toplayıcı linzada. Baş optik oxa paralel gələn işıq şüası linzada sındıqdan sonra F-dən keçməlidir. Bir saniyə. Nöqtəsindən çəkək. Uzantısını da buradan aparaq. Bu belə. Birisi baş optik oxa gəlib sınmadan keçməlidir. Kəsişdikləri yerdə uşaqlar alınacaq cismin xəyalı. Baxın, kəsişdikləri yerdə alınır cismin xəyalı. Deməli, cisim necə alındı? Cisimin özü 2F ilə F arasındaydı. 2F ilə F arasındaydı. Amma xəyal harda alındı? Fikir verin. F 2F-dən böyük məsafədə alındı. Deməli, xəyal böldürülmüş, həqiqi və tərsinədir. Cisimlərin, deməli, sınan şüaların və ya sınmadan keçən şüaların kəsişməsindən alınan xəyal həqiqi xəyal idi. Bunları da qeyd elədik. Bitdi. Sağ olun uşaqlar.